Ümumiyyətlə, ağrı məfhumu insana Tanrı tərəfindən verilən bir nemətdir. Biz sırf ağrını hiss edərək bədənimizdə baş verən dəyişiklikləri sezirik və onlara qarşı tədbir görürük. Yəni, ağrını gizlətmək, ağrıdan qaçmaq nə qədər insan üçün normal olsa da və yaxud da ki, bunun həll yolunu biz zaman-zaman axtarışına çıxıb müəyyən həkimlərə müraciət ediriksə, əslində ağrı olmadan da yaşaya bilmərik və biz ağrını hiss edərək bədənimizdə daha ciddi fəsadların qarşısını ala bilirik. Məsələn, hər hansı bir patologiya ağırlaşmadan, cərrahi müdaxilə olmadan onun konservativ bir müalicə üsulunu tədbir olaraq görə bilirik. Amma ümumilikdə sizin sualınıza gəldikdə isə ağrı sadəcə olaraq cismi ağrılar deyil. Birinci sualımın cavabına bir dəstək olaraq qeyd edim ki, bəli, elə ağrılar var ki, sağalmazdır. Elə ağrılar var ki, o insanın ruhunda oturur və ola bilər ki, onu həyatı boyu narahat edir. Bunun üçün də insan həmişə pozitiv olmalıdır, pozitiv düşünməlidir, stressdən qaçmalıdır, toksik insanlardan qaçmalıdır, ətrafında həmişə gözəllik axtarmalıdır, həmişə həyatını gözəl yaşamağa, gözəl yanaşmalarla üzərində qurmalıdır bu strategiyanı.